Qonşusunu qətlə yetirməkdə təqsirləndirilən meyxanaçı Rəşad Dağlının cinayət işi üzrə məhkəmə araşdırması başa çatıb. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Leyla Əskərova Məmmədovanın sədrliyi ilə keçirilən iclasda hökm oxunub. Hökmə əsasən Rəşad Dağlı qəsdən adam öldürməkdə və soyuq silah saxlamaqda təqsirli bilinərək 9 il 6 ay müddətində azadlıqdan məhrum edilib. Meyxanaçı təyin ediləcək cəzanı ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməlidir. Hökmdən sonra Rəşad Dağlıya söz verilib və o bunları deyib. Mənim necə insan olduğumu xalq bilir. Həmişə dövlətimin yanında olmuşam. Bundan başqa mənim iki övladım var. Ödənişli təhsil alırlar. Azadlıqdan məhrum edilsəm necə olacaq? Xahiş edirəm nəzər alasınız. Mənə həbslə bağlı olmayan cəza verəsiniz. Qeyd edək ki, Rəşad Dağlı 2022-ci ilin noyabrın 9-unda toy məclisindən çıxandan sonra qonşusu İskəndər Mehdiyevlə telefonda mübahisə edib. O söhbəti aydınlıq gətirmək üçün İskəndərlə Böhbatan dairəsi yaxınlığında öz avtomobilində görüşüb. Maşında onu bıçaq zərbələri ilə qətlə yetirib. Meydi həmin əraziyə atdıqdan sonra könüllü olaraq polisə təslim olub. Rəşad Dağlıya Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürməkdə və 228.4 maddələri ilə ittiham irəli sürülüb. Əmir